Çin'i puanlandırır. Yalnız Eslav da Galiba kimse sen yalnız. Alpakalar Cənubi Amerika'dan olan dəvəsinin üzerinden olan et heyvanlardır. Ve bu canlılar Ekvador, Peru, Çili ve Bolivya arazilerinin Ant dağlarında yaşayırlar. 3500 metreden 5000 metre yüksekliğe dek. Ve bu canlılar təxminən 6000 il evvel Peru arazilerinde Hindular tarafından əhilləşdirilib, et heyvanlar sayılır. En esas olarak da öz yunlarına göre değer verilir. Yunlardan ise adeten paltar yorulan saplar hazırlanır. Bizler de sıkıldı, gözünüz elinden hazırlama aparat var, hansı ki sap hazırlayıp, belə bir iki sap ömürlü gəlir. Daha sonra ise böyle toxunma el işleri etmiyor. Baxmayaraq ki, ətləri havalı, yeməli, biz onlardan təbii ki, kebab tap hazırlanırız. Biz onları öldürmürük və dünyanın bir neçə ölkəsində onların öldürülməsi hətta qanun tərəfindən qadın qoyulur. Və bir çox insanlar lamalarla ipakları sərf saldığı üçün əsas fərqləri sizə deyəcəm. Lamalar ipakalardan təxminən 2 dəfə daha böyük olur və yetkin bir ipaka 45-80 kg-dırsa, lamaların çəkisi 90-160 kg arası dəyişir. Xarakterdə isə ipakalar olduğu üçün utanqaç, qorxaq heyvan olduqları üçün nadir bir hallarda tüpürə bilərlər, yalnız dişlənirlər, çünki üst ön dişləri təbiətin olur. Tüpürürlərsə, çıxılmaz halda belə deyək, əgər insanlar onları incidir, çözmələri qorxdurlarsa, bu səbəbə insanlar artıq defeks olaraq tüpürürlər. Lavalar isə daha da bir seriyon saydıqlarından tez-tez insanlar tüpürə eğitimi daha çoxdur və hətta elə olaraq da dişləyə bilirlər. Yalnız narahat olmaq heç bir etəcək yoxdur, çünki bizim fermanda ümumiyyətlə lavalar yox, bizdən bu sayfaka. Yununa gəldikdə isə alpaka yunu olduqca yumuşaq olur, lamalarda isə olduqca qabarıq və kovud olur, alpakalar daha yumuşaq olur. Və baxmayaraq ki, alpakalar lamaların iki dəfə daha balacadır, onların yunu daha çox, sıx, keyfiyyətli və dünya bazarında daha dəyərli sayılır. Dediyim kimi, fiyonbədə onlar öz yunlarına görə dəyər verilir. Təbiətdə 24 fərqli rəngdə olurlar və alpaka yunu boyundan 3 dəfə daha möhkəmdir, 7 dəfə daha istidir. Hipoallergendir və su keçirmədiyi üçün dünya bazarında çox dəyərlidir və qiymət də çox baxa olur. Və 2 yaşına qədər onlar hamısı qidalanır, daha sonra hər bir artıq başlanılır qırxılmağa və il ərzində hər bir alpakadan ortalamada 3-4 kilo yün götürülür. Qırxılma prosesində biz onları incidib öldürmürük, hətta əvvəllər qırxandan sonra bəzilərinə belə bir saç kuşunu saxlayırdı. Bu Beatles qrupudur. Amma hazırda tam olaraq etkilədir, tam sərbəst olsun. Təbiətdə isə iki növ alpakalar mövcuddur, Suri və Huakayla. Bizim fermada yalnız Huakay növləridir. Onlar il yarım, iki il qırxmadıqda bu qədər yunlu olur. Hətta gözləri o qədər bağlanır ki, bizdə də olur yayda. 10 metr gəzir, başını qaldırır, yola baxır, deyilmir, başını sayılır, böyle gəzirlər. Suri növləri var, onların yunlu dress kimi olur, hörülür. Və hər gün uzanaraq dolaşır, ona görə qovarda ki, daha çox kul görünür. Onlar həm də həsiyyət çevirlərdir, özlərdən ki, başçı kimi görür. Ego olurlar biraz. Onun görə həm də biz ona gətirmirik, baxım çəkim oldu onlara. Gövşəyən heyvan sayılırlar, mərdələr 3 kameralı olur. Səhərdən akşam edər, rahat şəkildə yiyirlər, diyanmadan yiyə bilirlər. Müəyyən vaxta gəlir bezirsə, yəni doydursa, əyləşir, başlayır yediyini həzm etməyə. Birə bir dəvə kimi əyləşir, o da belə bir görüntəm ilə gəlir. Bir yeməkdən digər yeməklərə çox asanlıqla keçə bilirlər. Adətən otlar, yarpaqlar, meyvə tərəvəzlərlə qidalanırlar. Xüsusən də yerkökü kələmi rop ilə sevirlər. Və əlavə olaraq da hər axşamlar üçün xüsusi komikonlar hazırlanır. Vitaminlə falan da çıxırıq, onları tanıtmaq verilir. Bu alpakalar isə bizim fermada ən məşhurlardandırlar. Ləman, Kişmiş, Ulduz Mehri Azərbaycanda olan ilk alpakalardır. Hazırda ləmanı görməyəcəyiz, çünki biz onu cəzalandırmışıq. Çox böyüklükcə çox xəsiyyəti çıxdı ki, o sevmir onun yanında digər alpakalar incitməyə, başlayır hamıya tüpürməyə. Ona görə onu televizyonda saxlayırıq, digər balalarla birlikdə. Müşəl bizdən xüsus alpakadır, auksionludur və çox dəyərlidir. Eyni zamanda first lady-dir, çünki yoldaşı sürbaşçıdır. Həm də keçən oğulları da oldu, adını cırtdan qoyduq, bu da yerində var. Çox keyfətlik. Və hazırda dişlərin əksəriyyəti bala gözləri üçün sevmirlər onlara toxunmağa. Yəni, yalnız yaxınlaşırlar ki, siz onları yedirəsiniz. Biz də paketlər verəcəyik, orada hazırda otlardır. Əvvələr yekir, kələm plan verirdik. Sadəcə bu təzə olduğu üçün otlar sevmir. Yəni, yaxınlaşacaqlar, yiyisinlər. Bir də fermasyondan paketlər dəyişilməyib, bir də paketlər tanıyırlar. Səsini işitsə, görsə biləcək ki, sizdə yemək var, yaxınlaşacaq, yemək var. O demək deyil ki, sizə hücum edəcək, işləyəcək, yəni narahat olur. Qıcaqlığa olurdu, o
Qucaqlama da olur. Biz hətta qonaqlar çox olanda xanımların əksər xanımlar onları öpür. Biz pomada silirik sonra onlardan. Yəni belə o şəkildə sərbəstsiz. Amma incitməmə şəkildə. Yalnız da belə şey olacaq. Yerində ilk olaraq dişlərin arasında da olsun. Daha sonra da erkələrin. Erkələrin əksəriyyətini qucaqlayıb salonu olur. Dişlər isə onu hissəyib. Yəni qoymur. Ümumi prezentasiyadan ibarət. Azərbaycanlıdan göstərir. Bir də hətta onlar poligamdır. Hər erkək bir neçə dişə ayrılır ərzində. Ona görə də ayrılır. Yəni nəyə görə? Bunlarda seçkə dövrə olmur, pişik kimi. Ona görə ayırmaq lazımdır ki, erkək dişini incitməsin. Əsas bəli, bunları bir də arxalarına keçərin toxumayın, çünki at dəvə kimi təpiyə edərlər. Qarın hissələrindən də sıralamayın, çünki orada artıq əlləri deyə tüpürəcək təpiyə edəcək. Okey. Və boğazı da. Və boğaz hissəsi deyil, belli hissəsi. Yəni, bucaqda edərsiniz, buralarını sıralı edərsiniz, amma arxadan keçəndə görmürsünüz sizi, artıq at dəvə refleksi kimi təpiyə edəcəksiniz. Yəni, yox. Yox, olur, insanlar bir də görsəyəcəyəcə arxatı gedir və arxasında fikir verir, dəyil, əlpaq Qədər insanlar o qədər çox istəyirlər ki, gəlbə atadan istəyir, bir təbiyyət olur. Yəni, bunlar da əlavə sorularınız varsa verə bilərsiniz, yoxdursa keçə bilərik onlarınızı.